Azəristilik Təchizat məktəblərin istiliyini niyə kəsib? Bununla bağlı rəsmi açıqlama verilib. Azəristilik Təchizat dünən bəyan edib ki, ölkə ərazisində hökm sürən soyuq hava şəraiti ilə əlaqədar qurumun balansında olan qazanxanalar və istilik məntəqələri fəaliyyətini bir neçə gündə davam etdirəcək. Yəni dünən dayandırılmalı olan istilik təminatı hələ kəsilməyəcək. Lakin bugün sosial şəbəkələrdə valideynlər Bakıdakı bir sıra məktəblərdə istilik təchizatının dayandırılmasından narazılıq ediblər. Hamı sual edir. Bəs Azəristilik Təchizat söz vermişdi axı, istiliyi niyə kəsdilər? Azəristilik Təchizatın mətbuat xidmətinin rəhbəri Elvin Basqallı açıqlamasında bildirib ki, təhsil müəssisələrindəki istilik təchizatının müddətinin uzadılması ilə bağlı həmin müəssisələrə təklif göndərilib. Stat: Bəzi orta məktəblər bu təklifdən istifadə etmək istəmədikləri üçün Azəristilik Təchizatla bağlanan müqavilənin müddəti uzadılmayıb və istilik təchizatı müqavilə bitdiyi üçün dayandırılıb. Statın sonu. Qeyd edək ki, bugünkü əlverişsiz havaya və bəzi məktəblərdə istilik sisteminin işləməməsinə görə ümumi təhsil müəssisələrində şagirdlərin davamiyyətində qismən azalma müşahidə edilib. Bu barədə Məktəbəqədər və Ümumi Təhsil üzrə Dövlət Agentliyi məlumat yayıb.